Ötən gün axşamdan Hidrometeorologiya Departamentinin verdiyi məlumata əsasən Bakı və Abşeron yarımadasında gözlənilən güclü külək səhər saatlarından başlamışdır. Bəzi yerlərdə qatı toz dumanı ilə müşahidə olunan güclü külək piyadaların və avtomobillərin hərəkətinə mane yaratmışdır. Günorta saatlarında artan küləyin şiddəti ilə paytaxtda görüntü məsafəsi minimuma düşmüşdür. Kanal 13 olaraq sürücülərə və piyadalara xəbərdarlıq edirik ki, yollarda diqqətli olun. Tikinti işləri aparılan ərazilərdə ehtiyatlı olun. Yolun təyin olunmuş yerlərindən keçin.